Zəfər günü bizim bayramımızdır. Bu zəfər bayramıdır. Bu rəşadət bayramıdır. Bu ədalət bayramıdır. Bu milli qürur, milli ləqət bayramıdır. Biz öz ləqətimizi bərpa etdik. Bundan sonra müzəffər ölkə və qalib xalq kimi əbədi yaşayacağıq. Bundan sonra Qarabağda Və Zəngəzurda əbədi yaşayacağıq. Və əgər Ermənistanda hər hansı bir qüvvə bizə xor baxsa, hansısa bir revanşist meyllərə əl atsa, görəcəkdir bizim yumruğubuzuq. Bizim yumruğumuz yerindədir. Əziz Dostlar, əziz Azərbaycan xalqı. Mən bir daha sizi bu şanlı bayram münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan ordusuna yeni qələbələr, Azərbaycan xalqına yeni uğurlar arzulayıram. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan xalqına. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.